ümumiyyətlə arxitektorla işləmək zaman itkisi olmur. Və zaman itkisi olduğu zaman insan həm iş adamı kimi, həm pul itiririk, həm zaman itiririk artıq. Mən əgər sığorta elətdirib rahat gedib evimdə yatıramsa, dizayn deyilə bilirəm ki, məsələn, xəttim hardan keçəcək, daşım hardan tikiləcək və yaxud rəngi nə olacaq, kimdir şirkətlərin inam artacaq, onda mən inanıram ki, çox adam özü təmirlə çox da məşğul olmayıb. Mənim fikrimcə peşəkarlarla işləməyin üstün cəhəti odur ki, həqiqətən onda da iş gedir, biznes gedir, əsəb getmir. Və Əfşan Studio bizim dizayna olan baxışımızı kökündən dəyişməyə səbəbkar olur. Əfşan Studio dedikdə mənim üçün peşəkarlıq və bir də dostluq deməkdir.